Sevilən ifaçı, tanınmış müğənni Səyyad Əlizadə vəfat edib. Bu barədə onun qohumları məlumat verib. Bildirək ki, Səyyad Əlizadə bir müddət əvvəl koronavirus infeksiyasına yoluxub. Müalicəsini davam etdirmək üçün mərkəzi gömrük hospitalına köçürülüb və orada oksigen cihazına qoşulub. Səyyad Əlizadə 1958-ci ildə Füzuli rayonunun Babı kəndində dünyaya göz açıb. 19 yaşında Azərbaycan Dövlət Televiziyasında Xoş gördük tələbə verilişində çıxış edib. Tələbəli illərində İslam Rızayevin Araz ansamblında çalışıb. 1988-ci ildə Azərbaycan İncəsənət İnstitutunun nəzdindəki Bakı Xalq İncəsənət Universitetinə daxil olub və 1990-cı ildə vokal ixtisası üzrə 2 illik kursu bitirib. Son dövrdə Bəyaz Gecələr Yaradıcılıq Mərkəzinə və Bəyaz Gecələr MMC-yə rəhbərliyə edirdi. Allah rəhmət eləsin.